Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Fransanın Avropa və Xarici İşlər Naziri Jean-Yves Le Drian bugün ölkə hökumətinin Milli Assambleyasında Qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasına dair qətnaməsinə münasibət açıqlayıb. No Comment az reportun yerli bürosuna istinada xəbər verir ki, nazir Qondarma rejimi müstəqilliyinin tanınmayacağını qeyd edib. Fransa Dağlıq Qarabağın müstəqilliyini tanımayacaq, deyə Jean-Yves Le Drian Milli Assambleyada Qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasına dair qətnamənin müzakirəsi zamanı vurub. Jean-Yves Le Drian Qondarma Dağlıq Qarabağ Respublikasının tanınması fikriylə razı olmadığını bildirib. O vurğulayıb ki, erməni dostlarının özləri də bunu istəmirlər. Nazir belə bir qərarın qəbul ediləcəyi təqdirdə Fransanın Minsk qrupunun həmsədirliyindən getməli olacağını deyib. Bu da bizim vasitəçi rolumuzdan imtina etməyimiz deməkdir, deyə nazir əlavə edib. Qarabağ Telekomun Azərbaycan ərazilərində xidmət göstərməsi qeyri-qanunidir. Bu sözləri Axaraza Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Günel Gözəloğlu bildirib. O bildirib ki, bu məsələ Azərbaycan dövlətinin ciddi nəzarətindədir. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tərəfindən hazırlanan təkliflərdə də bu şirkətin qanunsuz fəaliyyətinin dayandırılması məsələsi var. Azərbaycan öz ərazi bütövlüyünü Vətən müharibəsinin yekun nəticəsi olaraq təmin etdi. Bu ərazilərdə rabitənin təşkili Azərbaycanın milli nömrələmə planına uyğun və həmin ərazilər üçün müəyyən edilən kodlar üzərindən təşkil edilməlidir və ediləcək. Qeyd edək ki, ötən gün Qarabağ separatçılarının terrorçu rəhbəri Aray Karutunyan Ermənistanın mobil operator şəbəkələri rəhbərliyi ilə görüş keçirərək onları Qarabağa çağırmış və Qarabağ ərazisi ilə Ermənistanın rabitə şəbəkəsini birləşdirməyi təklif etmişdi. İran Türkiyədəki səfirliyi vurmağa hazırlaşır. İsrail kəşfiyyatından iddia, İranda nüvə alimi Möhsün Fəxrizadənin sui-qəstlə öldürülməsindən sonra vəziyyət gərginləşib. Konkret az xəbər verir ki, İran rəsmiləri bu məsələdə İsraili günahlandırırlar. Rəsmi Tehran günahkarların tezliklə cəzalandırılacağını bildirib. İsrailin terrorla mübarizə qüvvələrindən verilən açıqlama isə şok effekti yaradıb. İranın Türkiyəyə hücum edə biləcəyi iddia olunub. Rəsmi Təl-Əviv İranın İsrailin ölkə xaricində yerləşən diplomatik nümayəndəliklərinə hücum edəcəyini iddia edib. Həmin nümayəndəliklər isə Türkiyə, Bəhreyn və digər ölkələrdə yerləşir. Ermənistan Azərbaycan torpaqlarını işğal edəndən sonra dövlət sərhədini bir çox istiqamətdə irəli çəkib. Məqsəd torpaqlar nə vaxtsa qayıdarsa həmin ərazilərin Ermənistanda qalmasıdır. Məsələ ilə bağlı redaktora açıqlama verən politoloq Tofiq Abbasov ermənilərin qanunsuz olaraq zəbt etdiyi bütün torpaqların geri qaytarılacağını bildirib. Azərbaycan heç vaxt nə hansısa ölkənin ərazisinə göz dikib, nə də iddialar irəli sürüb. Biz hər zaman qonşu dövlətlərin ərazi bütövlüyünə hörmətlə yanaşmışıq. Lakin Ermənistan tərəfi 100 illərdir Azərbaycan torpağına göz dikir, yersiz iddialar irəli sürür. Onlar 28 illik işğal müddətində sərhədləri irəli çəkərək Azərbaycan torpaqlarını qanunsuz zəbt edib. Amma bu, ermənilərin düşündüyü kimi asan məsələ deyil. Hər bir kəndin ərazisinin öz pasportu, hansı ölkəyə aid olması ilə bağlı sənədi var. Bu, beynəlxalq səviyyədə tanınmış, qəbul edilmiş qərarı əsasən təyin edilir. Ermənilərə qalsa Cənubi Qafqazın hamısı onlara məxsusdur. Onlar məğlub olmuş tərəf kimi qeyd şərtsiz bizə məxsus olan əraziləri boşaltmalıdır. Bunu xoşluqla etməsələr, biz güc yolundan istifadə etməyə məcbur qalacağıq. Azərbaycan əskərləri Xankəndidədir. Şahidlərin sözlərinə görə Azərbaycan əskərləri Xankəndiyə gəlir və supermarketlərdən alış-veriş də edirlər. Düzdür, onlar Rus sülhməramlarının müşahidi ilə gəlir, ancaq hazırda bu heç nəyi dəyişmir. No Comment Axaraza istinadla xəbər verir ki, bu sözləri keçmiş və qondarma ölkənin prezident müşaviri Tigran Avramyan yazıb. Avramyan Paşinyana müraciət də edib. Sənin azıcıq vicdanın qalıbmı? Nikol, sən mərdlik, şərəf haqda heç nə bilmirsən. Ancaq anla, bu haçansa yeni partlayışa səbəb olacaq.
sən olmayacaqsan. Ancaq biz sənin qərarlarının ağır nəticələrini hiss etməyə davam edəcəyik. Qeyd edək ki, əgər Rus sülh məramları gəlməsəydi, Azərbaycan ordusunun Xankəndi şəhərinə girməsi an məsələsi idi. Buna görə də 10 noyabrda Paşinyan kapitulyasiyanı imzalamaq və digər ərazilərimizdən çıxmaq öhdəliyi götürməklə əslində boşalmış və bircə erməninin də qalmadığı Xankəndiyə ermənilərin qayıdışına nail oldu. Bəyanatda isə Qarabağ ermənilərinə heç bir status nəzərdə tutulmadığı üçün onlar Azərbaycan şəhərində yalnız yaşaya bilərlər. Bu baxımdan Azərbaycan ordusunun əskərlərinin deyil, erməni əhalisinin Xankəndiyə qayıtmasına təəccüblənməli və buna görə ermənilər Rus ordusuna minnətdar olmalıdır. Xankəndi Azərbaycan şəhəridir və qısa müddətdə burada da suverenliyimiz təmin ediləcək. Xocalı aeroportunun istismarına ermənilər hə deyir, Moskva isə Bakıya baxır. Moskva Qarabağ münaqişəsi zonasında sülh məramlı qrupun saxlanılması xərclərini optimallaşdırmaq niyyətindədir. Rusiya Federasiyası bu məqsədlə Qarabağda Stepanakert yaxınlığındakı yeganə aeroportdan istifadə məsələsini nəzərdən keçirir. Sovet dövründə azərbaycanlıların yaşadığı Xocalı şəhərinin yaxınlığındakı aeroport 30 ilə yaxındır ki, istismar edilmir. 1992-ci ilin fevralında burada faciəli hadisə baş verdi. Onlarla mülki şəxs erməni silahları tərəfindən öldürüldü. Moskva, Bakı və İravan arasındakı razılaşmalara görə şəhər hələ də Azərbaycana verilməyib. Bununla belə Rusiya Federasiyası orada yeni baza qurmaq istəyir. Ermənistan kivləri Qarabağ rəhbərliyi Rusiya hərbi nəqliyyat aviasiya şirkətinə Xocalı aeroportundan sülh məramlı qrupa dəstək üçün icazə verdi deyə məlumat yayır. Lakin bu ifadələr çətin ki, həqiqətə söykənsin. Xankəndi belə bir icazə verə bilməz. Çünki Dağlıq Qarabağın statusu müəyyənləşdirilməyib. Bu da deyuri Azərbaycanın ərazisidir və Bakı bu məsələ ilə bağlı hələ rəsmi açıqlama verməyib. Ancaq Xankəndidən cəmi 10 km şimal-şərqdə yerləşən Xocalı aeroportu bölgənin Ermənistan və Azərbaycanın qonşu rayonları ilə birləşdirəcək mühüm bir aviasiya nəqliyyat mərkəzinə çevrilə bilər. Hərbi ekspert ehtiyatı olan polkovnik Vladimir Popovun sözlərinə görə Xocalıdakı aeroport Rusiyadan tədarük olunan təxminən 2000 nəfərlik Rusiya sülhməramlı qrupu üçün münaqişə zonasında bir növ qala rolunu oynaya bilər. İndiki halda tədarük işləri Rusiya Federasiyası üçün çox baha başa gəlir. Rusiyanın aerokosmik qüvvələrinin 15-ci sülhməramlı briqadasına təmin edən hərbi nəqliyyat təyyarəsi Xankəndi yaxınlığındakı aerodroma enərsə, o zaman hərbi yüklərin hava yolu ilə nəqli daha qənaətçil olar. Dünyada və Azərbaycanda son günlər koronavirusa yoluxanların sayı heç də ürək açan deyil. Operativ qərargahın sonuncu brifingdə bildirib ki, yoluxma sayı artmaqda davam edərsə, 2 həftəlik sərtləşməyə gediləcək. Azərbaycanda bu həftədən SMS icazə sistemi tətbiq edilə bilərmi? Konkretas xəbər verir ki, bununla bağlı fikirlərini son xəbər azla bölüşən deputat Müşfiq Cəfərov bildirib ki, brifingdə sərt karantin rejimi ilə bağlı fikirlər səsləndirilsə də, bunun iqtisadi tərəfini düşünmək lazımdır. Sərtləşməyə gedildiyi halda gərək dövlət hesablamalar aparsın. Əvvəlki kimi SMS icazə və iş yerlərinin bağlanması olduqda bunun iqtisadi məqamları var. Ona görə də gərək hər şey ölçülsün və dəqiqləşdirilsin. Amma istənilən halda rəqəmlər ürək açan deyil, yoluxma sayının artmasına səbəbkarı əsasən hələ də bu xəstəliyin ciddiliyini dərk etməyən insanlardır. Düzdür, karantin rejimi və maskalarla bağlı qaydalar sərtləşdirilib. Təkrar-təkrar maarifləndirici işlər görülür, amma qaydalara əməl etməyən insanlar qalmaq Ona görə də yoluxma ilə bağlı vəziyyət bu səviyyəyə çatıb. İnsanlar qapalı yerlərdə də əsasən burundan aşağı maskadan istifadə edirlər. Ona görə də maskalarla bağlı qaydalar daha da sərtləşdirilməlidir. Mütləq şəkildə maskalar burundan aşağı istifadə edilməməlidir. 15 günlük qapanmaya gəldikdə isə düşünürəm ki, bu qaydanın iqtisadi tərəfi analiz edilməlidir. Bundan sonra 15 günlük qapanma ilə bağlı qərar verilə bilər. Əlbəttə bu dövlətimiz və insanlarımız üçün arzu olunan deyil. Hər kəs maksimum dərəcədə diqqətli və məsuliyyətli olmalıdır. Deputat Tural Gəncəliyev də virusa yoluxdu. Milli Məclisin deputatları arasında koronavirusa yoluxma halları artıb. Nakomenti Modernaza istinadən xəbərinə görə Milli Məclisin deputatı Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev də COVID-19-a yoluxub. Yaxınlarının verdiyi məlumata görə deputat ev şəraitində müalicəsinə davam etdirir. Qeyd edək ki, bir neçə gün bundan qabaq Milli Məclisin deputatları olan Rəşad Mahmudov, Tahir Mirkişili, Azər Badamov, Tahir Kərimli, Məhşur Məmmədov, Sədaqət
Şəfqət Vəliyeva, Məzahir Əfəndiyev, Vüqar Bayramov, Qənrə Paşayeva, Sultan Məmmədov, Nizami Səfərov da koronavirusa yoluxub.